onlarla bildiyim məlumatlardan kiçik bir hissəsini xalqın, millətin, bizim dinləndilərin xahişi nəzərə alıb çatdırmaq istəyirəm. Belə məlumatlar bizdə, yenə də təkrar edirəm, həddindən artıq çoxdur. Saysaq bəlkə 40-dan 50-dən artıqdır. Amma bunların içində ən qabarığı, məsələn, Baş Prokurorluq və Dövlət Təhlükəsizlik Xidməti tərəfindən Bahadur və onun qardaşı İkram adlı şəxslər saxlanıldılar. Onlar bugün istintaq təcrizxanasındadırlar. Bunlar adi kuryerlərdir, pul daşıyanlardır. Pulunu Azərbaycandan çıxardanlara qulluq edən, xidmət göstərən bir insanlardır. Lakin bunlar kimlərin pullarını çıxardırlar? Hansı məbləqdə pullar çıxardırlar? Əfsuslar olsun ki, nə baş prokurorluq, nə də dövlət təhlükəsizlik sistemi bu işlə yetərincə lazımi səviyyədə məşğul olmurlar. Bax, mən hüquq mühafizə orqanlarına onların bu səhvlərini göstərmək istəyirəm və başa salmaq istəyirəm ki, təkcə Bahadur və onun qardaşı İkram Rıza Talıbovun 120 milyon dollar pulunu Azərbaycandan çıxardırlar. Bu, mənə məlum olan rəqəmlərdir. Əminəm ki, bu rəqəmlər daha çoxdur. Bugünə kimi ancaq Rıza Talıbovun Azərbaycandan çıxartdığı 120 milyon dollar haqqında məlumatlar, kompromatlar toplamışam. Baş prokurorluqdan həm Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Cənab Əli Nazdan xahiş edirəm ki, mənim bax sosial şəbəkədə olan bu məlumatımı mənim ərizəm kimi qəbul eləsinlər. Bahadur və onun qardaşı İkram yenidən dindirilsin. İkram qardaşı Bahadur vasitəsilə Azərbaycandan 2008-2010-cu illər ərəfəsində, 2 il ərzində 120 milyon dollar pulunu Gürcüstana, İrana, Türkiyə və Dubaya daşıyıb. Bax, mən hüquq mühafizə orqanlarından xahiş edirəm ki, bu məsələ araşdırılsın və Rıza Talıbovun dövlətdən doğru xarici apardığı bu pullar Azərbaycana qaytarılsın.